Dedim ki, məlumatımız var ki, avtomaşında sürücü yalnız ailə üzvləri olduğu halda tibbi maskadan istifadə etməyə bilər. İndi sizə inzibati xətalar məcəlləsinin 211.2-ci bəndinə əsasən protokol tərtib olunacaq. Qubada koronavirusa qarşı mübarizə tədbirləri davam etdirilir. Hazırda rayon polis şöbəsinin dövlət yol polisi bölməsinin əməkdaşları reydlərini davam etdirirlər. Reyd zamanı pandemiya qaydalarını pozan sürücü və sərnişinlər qaydalara uyğun şəkildə cərimə edilir. Quba şəhərinin müxtəlif ərazilərində keçirilən reyd zamanı pandemiya qaydalarına əməl etməyən sürücü və sərnişinlər aşkar edildi. Həm sürücülər, həm də sərnişinlərin tibbi maskadan istifadə etməməsi halları müəyyən olundu. Qayda pozuntusuna yol verən şəxslər barəsində Quba rayon Dövlət Yol Polisi bölməsinin əməkdaşları tərəfindən protokol tərtib edildi. Əsas məqsədimiz odur ki, son zamanlar bütün dünyada tuğyan eləyən koronavirusla bağlı təəssüflər olsun ki, ölkəmizdə də geniş yayılmaqdadır. Həmçinin Quba rayonunda da müəyyən qədər yayılmaqdadır və bunun qarşısını almaq məqsədi ilə Quba rayon Dövlət Yol Polis Bölməsinin əməkdaşları tərəfindən geniş miqyaslı tədbirlər keçilir. Həmçinin sürücülər, cəmiyyət marifləndirilir, sürücülərlə profilaktiki söhbətlər aparılır. Əsas məqsədimiz bu yoluxmanın qarşısını almaqdır. Virusa yoluxma halının pik həddə çatdığı bir vaxtda qaydalara riayət etməyən şəxslər isə müxtəlif bəhanələr gətirməklə özlərinə haqq qazandırmağa çalışır. Bununla belə polis əməkdaşları tərəfindən həmin şəxslər barəsində qanun çərçivəsində tədbir görüldü. Sürücü tibbi maska istifadə etmədiyinə görə tərəfimizdən saxlanıldı. İnzibati xətalar məcəlləsi 211.2-ci bəndinə əsasən inzibati protokol tərtib olunacaq. Yandakilərdə var idi, öyrəngi nəfəs darlığı var idi ona görə. Pandemiya qaydalarını pozan sürücülərlə yanaşı reyd zamanı atmosferə normadan artıq zəhərli qaz buraxan nəqliyyat vasitələri, eləcə də digər qayda pozuntusuna yol verən sürücülər cərimə edildi. Ümumilikdə reyd ərzində 100 nəfərə yaxın şəxs barəsində protokol tərtib olundu. Rayon polis şöbəsi və icra hakimiyyəti əməkdaşları isə ictimai yaşayış obyektlərində pandemiya qaydalarına nəzarət məqsədi ilə reyd keçirib. Reyd zamanı bir sıra yaşayış obyektlərində və marketlərdə pandemiya qaydalarının pozulması halları aşkar edildi. Aşkar edilən qayda pozuntuları ilə bağlı inzibati qaydada tədbir görüldü və izahat işi aparıldı. Stollar arasında ara məsafəsi yoxdur. İndi klient azdır, acə məsafə olmalıdır hamıda. Yəni oturanda bir stoldan bir oturmalıdır. Neçə nəfər stolda oturmaq lazımdır, o qaydada riayət etmək lazımdır. Rəhbəri kimdir çağırılmamaq, biz ona da izah edək ki, yəni bu ara məsafəsi, onlar hamısı qorunsun. Bu yəni sıxlıqdır, burdan bir nəfər də keçsə artıq sıxlıqdır. Bunu götürün qıralım ki, bura bir genişlik olsun. Çox sıxlıqdır. Olay götürün, bu da yolu çıxlıqdır. Burada iki müştəri yəni ara keçsə sıxlıqdır. Bunu götürün, bunu da çıxlıqdır. Quba rayon polis şöbəsindən verilən məlumata görə pandemiya dövrü ərzində reydlər davam etdiriləcək.